Şəmkirli gənclər velosipedlə yürüş eləyiblər. Yürüş Gənclər Fondu və Azərbaycan Velosiped Federasiyası Şəmkir rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə sağlam gənclik layihəsi çərçivəsində reallaşıb. Gəncləri sağlam həyat tərzinə təşviq etmək, ekoloji vəziyyəti yaxşılaşdırmaq məqsədi daşıyan yürüşdə 700-dən çox gənc iştirak eləyib. Bayraq meydanından yürüşə başlayan iştirakçılar velosipedlə şəhər mərkəzindən dövrə vuraraq start nöqtəsinə qayıdıblar. Mən bu günləri belə ki, iştirakçısıyam. Bu günləri bu rəqabəti, hamı ilə rəqabət apardıq və axıra kimi gəldik. Bütün rayonu gəzdi, Şəmkir rayonu. Belə yarışda tez-tez keçirsin, biz istəyirik belə yarışda keçirsinlər. Çox gözəl keçdi. İstəyirəm bu yarışlardan tez-tez. Rəsmi hissədə velosiped idman növünün sağlamlıq üçün əhəmiyyətindən, regionlarda yaşayan gənclərin bu idman növünə cəlb edilməsinin vacibliyindən danışılıb. Şəmkirdə velosiped idman növünə marağın böyük olduğu və bu istiqamətdə tədbirlərin davam etdirildiyi diqqətə çatdırılıb. Şəmkirdə fəaliyyət göstərən Karyera İnkişaf Mərkəzinin nəzdində bugündən etibarən veloklub fəaliyyətə başlayacaqdır ki, veloklubda gənclər üçün, Şəmkir gəncləri üçün deməli təmənnasız velosipedlər təmin olunacaqdır və veloklub üzvləri istədikləri vaxt, günün istənilən vaxtında həmin velosipedlərdən istifadə edə biləcəklər. Veloyürüş iştirakçılarına simvolik hədiyyələr təqdim olunub və musiqili əyləncəli proqram təşkil olunub. Layihə Qazaxda davam edəcək. Fidan Muradlı, Natiq Hüseyn, Ramil İmranoğlu, Şəmkir.